Rəssamlığa marağım dərin uşaqlıqdan yarandı. Haradaysa 2 və ya 3 yaşında idim. Bu qabiliyyəti özümdə gördüm. Və valideynlərim də deyirdi ki, ən başdan balaca figuralar çəkirdim. Və sonra isə bu figuralar böyük və daha çox böyük figuralara əmələ gəldi. Və ondan sonra isə gördüm ki, doğrudan da şəkil qabiliyyətim inkişaf edir. Rəssamlıq sayəsində təhsilim yox idi. Amma belə marağım oldu. Və uşaq vaxtımdan belə balaca figurlara çəkməyə başlamışdım. Amma qeyri-adi figurlara haradaysa 8 və ya 9 yaşından başladım çəkməyə. Bu, belə deyək, heç kim gözləmirdi belə inkişaf edəcəyimi. Və 8 və 9 yaşında artıq belə gözəl şəkillər və daha çox qeyri-adi şəkillər görəndə çox adam interesi daha çox olduğuna. Həm ailədə, həm məktəbdə. Və artıq məktəbdə də həmişə, məsələ, turnir olanda, ya da belə deyək, yarışma olanda həmişə mənim çıxmamı istəyirdilər. Və bu yüzdən də məktəbdə də çox başarım olmuşdu bu tərəfdən. Uşaq vaxtından gəlmiş bu günə qədər. Rəssamlığı mən belə görürəm. Rəssamlıqda məncə iki dənə qabiliyyət var. Biri görüş qabiliyyəti, ikincisi isə şəkil çəkmək texnikası. Görüş qabiliyyətin varsa, texnikaya öyrənmək olar. Amma görüş qabiliyyətin yoxdursa, texnikaya öyrənsən bilə, görüş qabiliyyətini öyrənmək daha zor olacaq həmişə. Onun üçün də görüş qabiliyyətini inkişaf eləmək ən önəmli şeydir. Sonrasa şəkil çəkmək praktikasısa, artıq şəkil çəkməklə və rəsm prosedurundan daha çox inkişaf olacaq. Amma görüş qabiliyyəti biraz daha zor inkişaf eləmək üçün. Yəni, rəsm qabiliyyətini bildikdən sonra, İlk hobi olaraq oldum, amma artıma hobi olaraq gəldim, amma həyatım rəsim çəkmək. Sonra da isə gördüm ki, rəsim qabiliyyətim çox və çox inkişaf olur, biznesə keçirəm. Mənim biznesim bu dəqiqə siparişlər. Sosial media üzərə siparişlər alıram və bu siparişləri çəkərək pul qazanırım. Ən sevdiyim rəsim adamı Leonardo da Vinci. Orta əsrlərin və bugün ən tanınmış bilgə adamı və rəssam. Kəndislərə sözüm budur ki, istedadlarının arxasında dursunuz. Və həməşə, deyək, bir adım elədirlər, iki adım elədirlər və üçüncü də almadıysa, yenə təşrarlan üçüncü adım eləsinlər və həməşə və həməşə praktikayla önə getsinlər.